Milli məclisin plenar iclasında parlamentə təmsil olunan Qərbi Azərbaycan icması nümayəndələri adından bəyanat səsləndirilib. 23 deputatın imzaladığı bəyanatı Qərbi Azərbaycan icmasının sədri, Milli Məclisin deputatı Əziz Ələkbərli oxuyub. Bəyanatda vurğulanır ki, Qərbi Azərbaycanlıların öz tarixi torpaqlarına qayıdışının təmin edilməsi etimad quruculuğu vasitələrindən biridir. Həmçinin bəyanatda Qərbi Azərbaycanın indiki Ermənistan ərazisində tarixən Azərbaycanlıların sıx şəkildə yaşadığı coğrafi məkan olduğu, əhalinin dəfələrlə öz doğma yurdlarından sürgün edildikləri, amansızlıkla qətli yetirildikləri də qeyd olunur. Departamentasiya 3 müxtəlif mərhələni 1905-1920, 1948-1953, 1988, 1992-ci illəri əhatə edir. Və o da vurğulanır ki, 2020-ci ildə Azərbaycan işğala son qoyaraq ərazi bütövlüyünü və tarixi ədaləti bərpa edib. Qalib Azərbaycan sülhün vərqara olmasında Ermənistanla normallaşma istiqamətində səylərini davam etdirir.